İmam Hüseyin Aleyhisselam geldi, ilde bir defa karvan gelir, bizi diriltmeye gelir. Ne kadar gelip eli boş kaydı İmam Hüseyin? Ne kadar gelip? Her il gelir o karvan sizin kalbinize taraf gelir. Gelir diyanır kalp kapımızın ağzında Kufe şehri kimidir bizim kalbimiz. Kufe şehri kimi. Özümüz çağırırıq gelir kapımızı kalbimizin kapısını döyür açmırıq. Əli boş qayıdır. Deyir eyb yoxdur. Gələn il yenə gəlir. Gələn il yenə gəlir. Gəlir diriltməyə dirilmirik, ölümü seçirik. Qalırıq yerdə ilişib qalırıq. İmam Hüseyin yorular məyər əl çəkər bizdən. Ağadır, amma nökərlərinin qapısına özü gəlir. Gəlir qapını döyür hər il. Yenə də karvanı gəlib. Allaha and olsun, mən obrazlı danışmıram. And olsun, bu günlərin hörmətinə deyirəm. İmam Hüseyin bizə tərəf gəlir. Bu işi gördü ki, hər il bizə tərəf gəlsin. Gəlir qəlb qapımızı döyməyə. Özümə deyirəm, mərd olaq qapını açaq üzünə. Mərd olaq. Ayıbdır, adam bu qədər imamını qapıda saxlatmaz. Adam bu qədər imamını qapıdan əlboş qaytarmaz. Əlboş göndərməz. Karvan yenə gəlib, yenə 10 gün fürsət var, 10 gecə fürsətimiz var. İndi istəyirəm Kərbəlanı canlandırım sizin gözünüzdə. Karvan təzə çatıb. Bu uşaqlar şəhər mühitində yaşayıblar, çöl biyabanda yaşamayıblar. Bunlar üçün qəribə bir yerdir, öyrəşməyiblər. Adət etdikləri yaşayış deyil. Amma hələ başqa mənzərə var. Əli Əsxər ağlayanda Əli Əkbər gedir götürür. Qasım onun əlindən alır, onu aram eləyir. Su istəyir, su verirlər. O 3 yaşlı qızın nazını Əbəlfəs çəkir. Onun başına sığal çəkir, dizinin üstündə oturur. Ay əmsinin ürəyinin parçası. Hələ Zeynəbin əziz günləridir. Zeynəb işarə eləyəndə Bəni Haşim cavanlar qarşısında deyilir ki, bibimiz nə istəyir, anamız nə istəyir, bacımız nə istəyir? Bir alimdən eşitdim bu sözü, elə yandırır məni. Deyir, İmam Hüseynin ən böyük nigarançılığı bu günlərdə xanım Zeynəbdən idi. Narahat idi. Bir söz nə hiss eləmişdi İmam Hüseyin? Sözünə dəlil gətirir sonda. Deyir, İmam Hüseyin hiss eləmişdi ki, Zeynəb inanmaq istəmir ki, Hüseyin burada şəhid olacaq. Ümidini itirmək istəmir. Bəlkə sağ qaldı. Hərdən adam aşura günə elə hala düşür, siz biz. Deyirsən ki, bəlkə bu il öldürmədilər İmam Hüseyini. Qəribədir. O qədər realdır hadisə. Aşura gecəsi deyirsən, bəlkə bu il öldürmədilər. Zeynəb bu düşüncədə idi. Bəlkə olmadı. Deyir ki, Hüseyin gözü ilə ona istəyirdi başa salsın, ürəyə gəlmirdi deməyə. Deyir, gözün qaçırdırdı. İstəmirdi, qəbullanmaq istəmirdi. Hüseynin axır dayanacağıdır bura. İtirmək istəmirdi. Hüseyin hey dolanır başına söz salsın, Zeynəb qaçır. Hüseyin hey gəlir yanına söz salsın, Zeynəb qaçır. Bilir nə deyəcək, gözünün işarəsindən bilir, amma özünü o yana qoymur. Söz arasında söz qatır. Deyir, bu sözüm mənim öz şəxsi təhlilim deyil. Dəllim nədir? Dəllim budur. Aşura günü həmişə bu məktəldən oxuyuram etsin üçün. Aşura, Tasua gecəsi, Aşura gecəsi. Onda deyir, Hüseyin dedi, ya dəhr, uffin ləkəmin xəlili, şeir oxudu. Dedi, ey ruzigar, sən nə vəfasızsan, yaxınlarımızı bizdən alırsan. Ey ruzigar, nə qədər vəfasızsan. Deyir, onda Zeynəb artıq sağ, neçə gündür qaçırdı sözdən, onda dedi ki, ölümdən danışırsan canım sənə fədə olsun. Deyir, Zeynəb başladı ağlamağa, ağlamağa başladı, qaça-qaça gəldi və yıxıldı özündən getdi. Söz açıldı axır. Hələ də ümid eləyir Zeynəb ki, bəlkə Hüseyni itirməyə, hələ də ümid eləyir. Buna aşura günü sizə inşallah qismət olsa oxuyacam, amma yenə deyirəm, alır bacısını, basır bağrına deyir, mən getməliyəm bacı. İstəyir Zeynəb razı olsun ki, getsin. Görür ki, hələ qəlbi razı deyil.
Məndən üstünləri getdi, mən getməliyəm. Dedi, amma biri gedəndə digərilə qəlbimi aram eləyirdim. Hüseyn, həmişə mənim ümid gözüm səndə idi. Mən sənə başqa cür bağlayam, başqa cür öyrəşmişəm. Dedim ki, o qızlar nəvazişə öyrəşmişdilər. Qızlar evdə güldən ağır söz eşitməyiblər ata-analarından, can deyiblər. Necə Həzrət Zəhra, həmişə İmam Həsən deyən kimi, ana deyirdi, ya səmərətə fuadı, ya qurrətə eyni, ey gözümün işığı, ey ürəyimin meyvəsi. Bu uşaqlar belə böyüyüb. Ona görə bunlar başa düşmürlər ki, uşağın üstündə qışqırmaq nədir. Ona görə düşmən deyir ki, Hüseyn şəhid olandan sonra biz xeyməyə hücum eləyəndə onlar bizim qabağımıza qaçdılar. Bilmədilər ki, biz onları vurarıq. Onlar görməyiblər ki, uşağı vursunlar. Onlar bizə tərəf gəldilər. Bunlar başa düşmədilər ki, biz onları döyərik. Onlar deyir, bizə tərəf gəldilər. Deyir, onlar bizə tərəf gələndə biz at üstlərinə sürəndə çox qorxdular. Çünki görmədiklər bir səhnə idi. Vəhşət içində qaçdılar səhranı. Deyir, bir qız da qaçdı, qaçdı. Axı görmədiyi bir səhnədir. Onda kimə pənah aparsın? Qaçdı atasının cənazəsinə tərəf. Qızın çətinliyi olanda atasına tərəf gedər. Atasına arxalanar. Gəldi, dedi, ata ya Hüseyn, görmürsən, neynirlər? Mən sənin çiynində, qucağında bəslədiyin qızınam. Məni at qabağında qaçırdılar, sən yatmısan. Gəldi üzün qoydu o kəsik boğaza. İmam Hüseyndən belə bir kəramət göründü. Dedi, qızım, məni sevənlərə salamımı çatdır. Sizə salam çatdırdı qızı vasitəsilə. Nə vaxt bir şəhid cənazəsi gəlsə, əvvəl mənə ağlasınlar. Xalqımız doğrudan da haqqın əda eləyib. Bütün şəhidlərimizi, cavanlarımızı ya Hüseyn səsi ilə dəfn eləyirik. Bu Hüseynin sifarişidir. Qərib cənazəsi görəndə mənə ağlasınlar. Səhərin su içəndə nuşu canları içsinlər, amma məni də yad eləsinlər. Bu qədər az şey istəyir. Bu qədər az şey. Deyir, həmin o qız basıb bağrına atasının cənazəsini, gördülər ki, qamçını çıxartdılar, döyə-döyə qız atasından ayırdılar. Ağlamaq qadağandı. O balaca ürəyində o qızın nə qədər qəm toplaşdı. Ağlamaq olmaz, ağlayanı döyürlər, ağlayanı vururlar. Qəm yığıldı ürəyinə, onların çoxunun ürəyi partladı, öldülər. Qəm yığıldı ürəyinə, Şamın xərabəsinə çatanda Zeynəb çox möhtərəm xanımdır, Rübab çox möhtərəmdir. Amma bilirsiniz, hara yerləşdirdilər onları. Yol qırağında bir xərabə idi, qapısı da yox idi. Keçən də görürdü, gələn də. Damı da yox idi, üstü açıq idi. O qız dözənmədi. Şamda artıq partladı, dözənmədi. Dedi, mən atamı istəyirəm. İstəyirəm atam gəlsin, başını alsın dizinin üstünə, özü məni yatızdırsın. O qədər ağladı, kim Şamda olub görüb, oyuncaq aparırlar. Uşağın qəbrinə oyuncaq aparırlar. Niyə? Biz görmüşük uşaq ağlayanda oyuncaq verərlər ki, sakit eləyir. Amma neynədilər? Atasının kəsilmiş başını gətirib qoydular müqabilində. Bir onda başladı şikayət eləməyə. Əvvəl qolların çirmələdi. Qamçı yerlərinə bax. Gör nə qədər məni vurublar. Danışdı. Zeynəb deyib birdən gördüm səsi gəlmədi. Dedim, yəqin yoruldu, yatdı. Yaxınlaşanda gördüm Hüseynin o kəsik başı bir tərəfdə, Rüqəyyənin cansız bədəni bir tərəfdə. Kəfən də tapanmədi, öz çarşabın kəfən elədi. Öz əli ilə niyə xərabədə dəfn olundu? Çünki müsəlman qəbirsanlığında kafir uşağına yer vermərik, dedilər. Qaytardılar, gətirdilər, deyir, özü daxil oldu, ayrıla bilmir balasından. Elə bir yatmağa uzadır onu. İmam Səccad deyir, nəvazişlə onu uzatdı, girdi qəbrə. Deyir, gördüm, çıxmaq istəmir. Əyildim, gördüm, üzüm qoyub o balanın üzünə, deyir, ay şümrün əlində yorulan balam. Ay qamçılar altında yorulan balam. Əlâ lənətullah, ələl qovmiz zalimin. Necə rübə?